Kronoloji ardıcılığı tapın. Sasani dövlətinin yaranması 226-cı ildir. 1-ci Xosrova Ənşirovanın vergi islahatı. Xosrova Ənşirovan 531-ci ildə hakimiyyətə gəlib. Atropatenin Sasani dövlətinin tərkibinə qatılması 227-ci ildir. Parfiya dövlətinin süqutu ağraması 226-cı ildir. Burada məsələni mürəkkəbləşdirən 2, 226-cı ilin olmasıdır. Ancaq biz bilirik ki, Parfiya dövləti suquta uğrayandan sonra Sasani dövləti yaranıb. Ona görə 4 birden əvvəl gəlir. Beləliklə testimizin cavabı 4 ilə başlamalıdır ki, bu da B variantı eləyir. 4, 1, 3, 2.